Azərbaycan Xalq Cəbhəsi Partiyasının Salyan rayon təşkilatının sədri Əlzam İnsalayev polis bölməsinə və işçisinə döyülməsi ilə bağlı yaxınlarına məlumat verib. Oğlu Oqtay Salayev də bu barədə kanalımıza məlumat verib. O iddia edir ki, atası Səbar rayonunun 8-ci polis bölməsinə və işçisinə döyülüb. Ağır bədən xəsarətləri alıb. Az yaşlı Oqtay hesab edir ki, atasının heç bir günahı yoxdur və onun həbsi sifarişlidir. Axşamı Dvatsatin kurulunda kafeydən qəlib aparıblar. Nə vaxt aparıblar? 13-də. 13-ü birinci ay. Ümumiyyətlə, atana əlaqə saxlaya bilirsənmi? Deyirlər, atanı döyüblər, nə bilim, sonra zorakılıq göstəriblər. Yəni, vəziyyəti pisləyə işləndə bilmək. Bəli. 8-ci bölmədə, 8-ci bölmədə, sabahın 18-ci bölmədə, polis bölməsində. Orada otaq var, deyir. Yəni ki, mənə göndərdiyim məktubunu yazdığım, deyirəm. Otaq var, orada döyüblər, 15 nəfər düşüblər üstünə döyüblər. Qirica var, qirica, qiricası var böyründə. Qiricasına vurublar, görüblər ki, şiş var orada. Vurublar, partlayıb qirica. Aparıblar banlisaya. Banlisada həkim deyib ki, aparis olunmalıdır. Deyiblər ki, aparis eləmir. Sonra qətiblər Binəqədi rayon polis bölgəsində sutkalıq saxlanma çəkəcəsinə. Orada da deyiblər ki, biz bu sutkalı götürə bilmərik. Bunun vəziyyəti ağırdır. Ondan sonra Daxili İşlər Nazirliyin Oruz Rızaovun nəzri bildi. Ondan sonra ona o da zəng edib ki, ona rəisinə, Binəqədiyə ki, 30 sağı qəbul edin, götürün. Ondan sonra götürüblər. Halbuki 8-ci bölmədə də atamayı, deməli, orada deyiblər ki, tualeti yox. Tualeti, sonra rəis qəlib deyib ki, onların rəisi, bilmirəm adı nədir. Deyib ki, sən başı soharı burada untazın içinə. Sonra deyib ki, yığışın 10 nəfər çıxınmır kürəyin üstünə. Çıxıblar, başına təpik vırıblar, batinkanla, dubinkanla pis döyüblər. Yəni, bədənində var göyərmələr, yadda şiş yad var. Yəni ki, hal-hazırda vəziyyəti belə ortadır. Ancaq həmin günü vəziyyəti çox ağır olur. Həkim deyib ki, bunda qorxulu problemlər də görkənir. Sən atanla görüşə bilmirsən, ümumiyyətlə, sən və yaxud digər ailə? Mən dünənləri ambusmana aldım, qırmızı xat cəmiyyətinə zəng elədim. Yəni, onlara etirazımı bildirdim. Ondan sonra atam da vəkil dedim yanına. Ondan sonra mən zəng elədilər, Binəqədin anı polis şöbəsindən, saxlanma mərtəqəsindən ki, gəl cinə atımla görüş. Bax, sən bir yeni yetimə kimi necə fikirləşsən? Atanı niyə tutublar? Həmzənlə bağlı o Səlyanda gəlmiş, çəkib eləyib, onunla da bağlı ola bilər.